произошло. Призвали его повести не знаю. Bundan sonra biz yaşayacağız bu torpağı. Nece ki esirler boyu biz yaşamışız. Möhtəşəm 44 gün layihəsinə başlayırıq. Keçən ilin bu vaxtı Vətən müharibəsinin 12-ci günüydü. Zəfərə isə 32 gün qalmışdı. Təbii ki, hər gün biz zəfərə daha da yaxınlaşırdıq. Azərbaycan Silahlı Qüvvələri bütün var gücü ilə, bütün potensialı ilə vuruşurdu, savaşırdı və bununla bağlı biz irəliyən dəqiqələrdə geniş müzakirələr də aparacaq. Əməkdaşlarımızın hazırladığı materiallar, ötən il Müdafiə Nazirliyinin təqdim etdiyi video kadrlar da var ki, onları bir daha yayımlayacaq və şərh eləyəcəyik. Əvvəlcə müharibənin, vətən müharibəsinin 12-ci günü ilə bağlı bir materialımız var. Tam bir il əvvəl bugün 30 illik həsrətə son qoyan xalqın gözlədiyi məqamın, torpaqlarımızın geri qaytarılması uğrunda aparılan müharibənin 12-ci günü idi. Ordumuzun qarşısında tab gətirməyən düşmən dinç əhalinin məskunlaşdığı Bərdə, Gəncə, Ağcabədi, Goranboy və Tərtər ərazilərini hədəf almışdı. Mülki şəxslərin canına qəsd etmişdi. Azərbaycan isə qisasını döyüş meydanında aldı. 8 oktyabr 2020-ci il. Döyüşlər intensiv şəkildə davam edirdi. Ordumuz döyüş tapşırıqlarını qətiyyətlə yerinə yetirir, cəbhənin cənubundan irəliyirdi. Düşmən ordusu mülki texnika və mülki vətəndaşları döyüşə cəlb edir. Digər tərəfdən isə dinc əhalinin yaşadığı zonalarına raket zərbələri endirməkdə davam edirdi. Səhər saatlarından başlayaraq Ermənistan silahlı qüvvələri Goranboy, Tərtər, Ağdam rayonlarının kəndlərini artilleriya atəşinə tutmuşdu. Saat 4 radələrində Ermənistan silahlı qüvvələri Gəncə şəhərinə növbəti dəfə raket zərbələri endirdi. Nəticədə bir ev, iaş obyektləri, mağazalar və bir nəqliyyat vasitəsi yararsız hala düşmüşdü. Gəncəllər hamısı buradadır, heç bir qorxu yox, heç bir şey yox. Bu elə belə şeydir, bu bomba, bomba bizdən ötəri. Heç bir şey. Hələ bir yeni illə biz zırh paket partladırıq. Bu nədir ki? Şərəfsizlər tərəfindən atılan mərmi gəldi burada, bu əraziyə düşdü. Bu ərazidən də düşən xəsarətlə mənim evimdə də xəsarət törədildi. Lakin bunların heç biri bizi Gəncəlləri qorxutmur. Düşmən saat 7 radələrində isə Goranboy rayonunun Şahməmmədli kəndini ağır artilleriyadan atəşə tutdu. Nəticədə kənd sakini 1957-ci il təvəllüdlü Quliyeva Türyan Tofiq qızı yaşadığı evdə həlak oldu. Həmin gün onlar didərgin ərazilərimizi, Ağdam və Füzulinin Horadiz qəsəbəsini də hədəf aldı. Bərdə isə eyni gündə iki dəfə atəşə tutuldu. Birinci raket zərbəsi saat 8:00, ikincisi isə 11:30-da oldu. 7 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri aldı. O cümlədən məktəb binasına və çoxsaylı nəqliyyat vasitələrinə ziyan dəydi. Ağdamın isə 4 yol 1 qəsəbəsi, Cəmənli, Sarılı, İmam Qulubəyli kəndlərinə atılan raket nəticəsində musiqi məktəbi, sahə xəstəxanası və yaşayış evləri ciddi zərər gördü. Ordumuzun həmişə arxasındayıq. Bunlar düzələcəkdir, hər şey yaxşı olacaqdır. Əsas odur ki, alınmış torpaqlarımızda əyaq basaq. Bu yəni bizi qorxuzmur, ev dağılmağına pis olmuruq. Yəni bizim yenə deyirəm, bugünkü gündə biz ancaq ordumuzla fəxr eləyib, ordumuzu düşünürük. Ev, eşik, mal, qoyun bizlik deyil, ancaq ordumuz. Düşmən ordusu özünün çirkin niyyətini həyata keçirmək üçün yeni yollar axtarırdı. Belə ki, Ermənistana məxsus pilotsuz uçuş aparatı Oğuz rayonunun Xaçmaz kəndi sahəsində uçuş keçirməyə cəhd göstərərkən aşkar edildi. Saat 12:30-da Müdafiə Nazirliyi gecə döyüşləri zamanı Ermənistan Silahlı Qüvvələrinin hərbi hissəsinin qərargahına, infrastruktur və silah-sursat ambarlarına endirilən artilleriya zərbələrinin video görüntüsünü yayımladı. Gündüz saatlarında yerdəşməyə cəhd göstərən düşmənin döyüş texnikası və hərbi kolonu da artilleriya atəşi ilə məhv edilmişdi. Müdafiə Nazirliyinin verdiyi məlumatda isə xüsusən deyilirdi. Ordumuz əks hücum əməliyyatı başlayandan bugünədək işğaldan azad edilmiş torpaqlarımızdan bir addım belə geri çəkilməyib.
Əksine, əməliyyat planına uygun bütün tədbirlər fasiləsiz devam etdirilir. İstiqamət Qarabağdır. Qələbə bizimlədir. Müharibə həm döyüş meydanında, həm də informasiya cəbhəsində uğurla aparıldı. Hər iki cəbhədə xalq Ali Baş Komandanın ətrafında sıx birləşmişdi. Düşmənin isə silahı yerə qoyub təslim olması üçün 32 günü qalırdı. Döyüşlərin 12-ci gününü biz studiyamızın qonağı, hərbi ekspert Ramil Məmmədli ilə müzakirə edəcəyik. Ramil bəy, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Bayaq belə maraqlı məqama toxundunuz ki, efirdən qabaq, ötən ilin bugünkü günü də studiyadaydım, canlı efirdə söhbətləşirdik. 12 günə bir ümumi nəzər salaq, sonra 12-ci günü xüsusilə danışaq. Əlbəttə ki, həmin tarixləri xatırlayarkən, hər hansı bir, belə deyək, ədəbi, publisistik sözlərdən, fikirlərdən uzaq olmaqla bu günləri xatırlamaq lazımdır. Məsələ burasındadır ki, məhz sentyabrın 27-sindən oktyabrın 8-i daxil olmaqla bu tarix hərbi əməliyyatlar üçün ciddi dönüş nöqtəsi oldu. Çünki Ermənistan ordusunun birinci və ikinci müdafiə eşalonu məhz bu tarixdə, yəni bu 10 gün ərzində müxtəlif istiqamətlərdən yarıldı və Azərbaycan Silahlı Qüvvələri artıq düşmənin dərinlikdə yerləşən mövqeylərinə doğru irəliləməyə başladılar. Məhz bu 10 gün Azərbaycan ordusunun vətən müharibəsində həyata keçirdiyi əməliyyatlarda vacib dövrlərdən biridir. Biz yəqin ki, həmin dövrü bir xronikasına baxsaq, həmin günlərdən sonra, yəni deyək ki, oktyabrın 10-undan sonraki əməliyyatlar olduqca sürətli həyata keçirməyə başladı. Yəni, məhz Cəbrayıl, Zəngilan, Qubatlı istiqamətində aparılan əməliyyatlar, xüsusən Xocavənd istiqamətində həyata keçirilən əməliyyatlar artıq sürətlə həyata keçməyə başladı. Yəni, Ermənistan ordusu məhz bütün gücü birinci və ikinci müdafiə eşalonunun, müdafiə xəttinin gücləndirilməsinə sərf etmişdi və daha doğrusu qorumasına sərf etmişdi. Bu ön xətt, keçmiş cəhbə xəttini, yəni təmas xəttini bir gəzərkən də mən özüm də həmin hadisələrin şahidi oldum, yəni həmin o prosesin şahidi oldum ki, Ermənistan ordusu həmin istiqamətdə bunker tipli hansı müdafiə xəttini formalaşdırmışdı. Burada Müdafiə Nazirliyinin həmin gün üçün yayımladığı bir sıra görüntülər var. Mən xahiş eləyəcəyim ki, əməkdaşlarımızın həmin görüntülərdən gecə döyüşlərlə bağlı kadrlar ekranlara gəlsin və Ramil müəllim həmin kadrlar getdikcə də elə həmin tarixə qayıdaq və birlikdə şərh edək. İndi o video görüntüləri görəcəyik biz. Gecə döyüşlərdir. Həfdan. Bəli. Qeyd edim ki, Azərbaycan ordusunun təhcizatında üstün məqamlardan biri də o idi ki, gecə döyüşünü olduqca rahat şəkildə həyata keçirə bilirdi. Bax, bizim seyr etdiyimiz görüntülər pilotsuz uçuş aparatlarının gözü ilə aparılıb və bu görüntülər həm müşahidə, həm kəşfiyyat xarakterli görüntülərdir. Düşmənin mövqeylərini, dərinlikdə yerləşən mövqeylərini, yeri gəlmişkən həmin ərazi hərbi hissəyə bənziyirdi. Dərinlikdə yerləşən mövqeylərini, dayaq məntəqələrini, qərargahlarını asanlıqla məhv edə bilir. Qaranlıq olmasına baxmayaraq çətinlik çəkmirdi. Bəli, gecə görmə cihazları, bu təkcə Azərbaycan ordusunun istismarında, istifadəsində olan pilotsuz uçuş aparatlarına aid deyil. Bu həm də Azərbaycan ordusunun döyüşçülərinin təchizatında da bu cür avadanlıqlar var. Xüsusən xüsusi təyinatlı qüvvələrin gecə görmə cihazları var ki, onlar 24 saat ərzində əməliyyat həyata keçirə bilirlər. Xüsusən də gecə əməliyyatlarını rahat şəkildə uğurla apara bilirlər. Yəni, düşmən mövqeylərini, söhbət burada termal cihazdan getmir. Yəni, istiliyi əsasən
əks tərəfə hədəfi görmək. Söhbət gecə görmə cihazlarından gedir. Məhz Azərbaycan xüsusi təyinatlı qüvvələrinin istifadəsində bu cihazlar var, fərdi şəkildə yəni istifadə olunur. Necə ki, NSPO deyilən bunlar təxminən aksiyon şeydir, formatında olan. Yəni, hər iki göz və öndə isə bir göz. Bir göz vasitəsilə, iki göz bir gözə inteqrasiya olunub. Bunun vasitəsilə düşmənin, qarşıdakı düşmənin gecə olmasına baxmayaraq, aydın şəkildə, ümumiyyətlə, ətrafı aydın şəkildə görə bilir. Olduqca, belə deyək, effektiv bir texnologiyadır. Ramil bəy, gecə döyüşlərində üstünlüyü ələ almaq üçün bu gecə görmə cihazlarından başqa, nə tələb olunur? Yəni, hansı hazırlıq yüksək səviyyədə olmalıdır ki, sən gecə döyüşlərində də üstünlüyü götürə biləsən? Aha. Birinci növbədə həmin əməliyyatların hazırlanmasını həyata keçirən əməliyyat idarəsinin, əməliyyat xidmətinin xəritə üzərində həyata keçirdiyi əməliyyat planıdır. Əməliyyat planı hazırlanarkən həmin ərazidə gecə döyüşlərinin hansı formada aparılması, daha doğrusu əməliyyatın hansı formada aparılması, yəni gecə vaxtı necə aparılması orada göstərilir. Və döyüşə gedən hərbi qulluqçular, xüsusən komandir heyəti, bununla bağlı məlumatlandırılır. Qrup komandirləri bununla bağlı məlumatlandırılır. Sonrakı proses isə artıq fərdi xarakteri daşıyır, yəni ərazidə baş verə biləcək hadisələrə adekvat reaksiya. Bu adekvat reaksiya isə döyüşçünün artıq özünün ona qədər, real döyüşə qədər təlimlərdə formalaşdırdığı bilik və bacarıqdır. Döyüş bacarıqdır, biliklərdir. Və həmsinin paralel olaraq isə bunlar bir-birindən ayrıla bilməz. Paralel olaraq isə əlbəttə ki, döyüşçünün üzərindəki avadanlıqlardır. Yəni gecə görmə cihazları, gecə görmə cihazı, geyim və üzərində olan digər vasitələr. Məhz bunlar Azərbaycan silahlı, daha doğrusu bunlar döyüşçünün gecə saatlarında uğurlu əməliyyat həyata keçirməsi üçün önəmli faktorlardan biridir. Yəni, döyüşçü ərazini tanımalıdır xəritə üzərində. Ərazidə hərəkət edən zaman döyüş hazırlığı yüksək olmalıdır əraziyə gedən zaman. Üçüncü isə müəyyən texnologiyalardan təmin olunmalıdır ki, ərazidin gecə vaxtı müşahidə apara bilsin. Ramil müəllim, sizinlə söhbətimizə davam edəcəyik. Biz bu layihəmiz çərçivəsində Vətən Savaşında iştirak edən qəhrəmanlarımızın döyüş yolunu da işıqlandırırıq. Onu da tamaşaçılarımızın diqqətinə çatdıraq bir daha. 44 günlük zəfərimizdə misilsiz rolu olan qəhrəmanlarımızdan biri də keçən ilin bugünün şəhidlik zirvəsinə yüksələn Füzuli Əliyevdir. Kapitan Əliyev xidməti dövründə cəbhənin ən qaynar nöqtələrində olub. Füzuli Əliyev Suqovuşanın azadlığı uğrunda gedən döyüşlərdə vuruşmuş, elə həmin istiqamətdə də döyüş tapşırığını yerinə yetirərkən şəhid olmuşdur. Füzuli orta məktəbdə də yaxşı oxuyurdu, nümunəvi uşaq idi. Gəlib dedi ki, mən Naxçıvanskaya gedirəm, getmək istəyirəm. Biz, mən də, atası da mane olurdu ona. Heç cür onu bu yoldan döndürə bilmədik. Heydər Əliyev adına akademiyada oxudu. 4 il orada oxuyudu, 1 il TTM-də oxudu. Cəmşid Naxçıvansk adına hərbi liseydə oxuyanda onun müəllimi olmuş. Dərslərində çox yəni, tələbkar idi özünə qarşı. Dərslərdə həmişə hazırlıq gələrdi, manga komandiriydi, hələ oxuyan ərəfədə də. Həmişə öz köməyini göstərirdi ki, onlar da yerdə qalmasın. Həmişə müəllimlər tərəfindən yəni, rəqbətlə qarşılanırdı. Əsil zabit idi. Füzuli əsil qəhrəmandı. Qabaq biz əsərlərdə oxuyardıq ki, filan, məsələn, Mehdi Hüseynzadə haqqında, istər Həzi Aslanov haqqında, yəni onların qəhrəmanlıq sücayətləri haqqında biz həmişə əsərlərdə oxumuşuq. Kapitan Füzuli Əliyev məhz elə qəhrəmanlardandır.
Bu uşaq yaranmışdı da elə vətən üçün. Birinci elə vətəni seçdi, ailəni də seçmədi. Göndərdilər onu, getdi Gəncədə işlədi. Ondan sonra ancaq qaynar nöqtələrdə olub. Göran boydu işlədi, Tapqara qoyunlu, Talış kəndi, sonra Tovuzun Ağdam kəndində çox işlədi. Ondan sonra 10 ilə yaxın elə Murovda xidmət eləyib o. Aprel döyüşlərində də xidmət eləyib, Mingəçevirdə işləyirdi. Sonra müharibə başlayanda mən ona nə qədər soruşdum ki, əvvəla haradasan, o deyirdi ki, lazım olan yerdəyəm, demirdi haradayam. Elə hər zəng eləyəndə deyirdi ki, şeydim, amma yaxşı olacaq. O videolarda var, çəkilişlərdə var, elə bir ki, çəkib də onun dostları. Deyib ki, 30 ildən sonra biz Qarabağa girdik, onun bu sözünü eşitdik. Onun üçün erməni deyib ki, əsl qəhrəman budur. Ben Qarabağa girmişim. 30 ildən sonra Allah'a minşükür girdiyim. İlk dəfə Suqovşan istiqamətində gedən döyüşlərə atılmış və orada qəhrəmanlıq sücahət göstərərək yəni, şəhid olmuşdur. Belə bir deyim var, deyir, oğlun varsa, ordun var, ordun varsa, yurdun var. Bax, Füzuli Mərs ordu üçün doğulmuşdu və yurdundan ötəri də şəhid oldu. 30 il Azərbaycan xalqı heç vaxt ürəkdən gülməyib, sevinməmişdilər. 30 il əsarətdə olan torpağı, bax, Füzuli kimi zabitlər, gənclər 44 gün ərzində Azərbaycanın qürurunu qaytardılar, Azərbaycanın zəbt olunmuş torpaqlarını qaytardılar. Və Ali Başkomandanın ətrafında birləşən bunlar idi. Bir yumruq kimi birləşərək, canlarını fəda verərək Azərbaycanın yəni, müstəqilliyini, onun ərazi bütövlüyünü bərpa elədilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin və biz müharibənin 12-ci günündən danışırıq, gündəliyə nəzər salırıq. Studiyamızın qonağı hərbi ekspert Ramil Məmmədlidir. İndiki məqamda biz düşmən kolonlarının vurulması videosunu göstərmək istəyirik. Keçənlə bir nəzər salaq, birlikdə izləyək həmin kolonların vurulma anını. Bu, əslində, kolonların vurulması deyil, səhv etməmsə, yox? Xeyr, mövqeyim. Bu, ayrı-ayrı mövqeylərin vurulmasıdır. Yox, biri odur. Bu, deyəsən, bu isə kolonun vurulmasıdır, səhv etməmsə. Ümumiyyətlə, Müdafiə Nazirliyi keçən ilin bu dövründə videoları yayarkən biz bir şeyin fərqinə vardıq ki, bizim silahlı qüvvələrimiz dəqiq atəşlə bir dəfəyə hədəfi məhv edirlər. Yəni, biz bunu gördük. Yeri gəlmişəm, bir məqamı deyim. Düzdür, əlbəttə ki, pilotsuz uçuş aparatlardan, xüsusən də zərbə pilotsuz uçuş aparatlardan, Harop və Bayraktarın təsir imkanı, yəni qələbəyə aparan yolda dəstək imkanı danılmazdır, böyükdür. Amma raket artilleriya bölmələrinin də bu məsələdə olduqca böyük rolu var. Çünki pilotsuz uçuş aparatlarının, puaların hamısı silah daşımır, hamısı zərbə puası deyil. Bəzilər kəşfiyyat aparır. Böyük əksəriyyəti kəşfiyyat, müşahidə kəşfiyyat təyinatlıdır və həmin o pualar apardığı müşahidələr və kəşfiyyat məlumatları raket artilleriya birləşmələrinə oturulan zaman həmin mövqeyləri məhz artilleriya birləşmələri, raket artilleriya birləşmələri həmin mövqeyləri zərbə ilə darmadağın edirdilər. Çünki baxdıq, bəzi orada video görüntülərdə zərbələr artilleriyadan atılan zərbələrdir. Yəni, heç də hər biri puadan atılan və yaxud da zərbə puasının indirdiyi zərbə digər tərəfdən gəlir. Və özü bir-birinin ardınca. Ramil müəllim, bu günə özəl, oktyabrın 8-i, Vətən müharibəsinin 12-ci günü başqa bir məqam da var. Bu da Ermənistan silahlı qüvvələrinin yaşayış məntəqələrimizi mütəmadi olaraq artıq atəşə tutmağa başlamasıdır.
Gəncə yenidən atəşə tutulur və Bərdənin adını görürük. Biz səhər saatlarında 8 radələrdə Müdafiə Nazirliyi qeyd edir ki, Ermənistan Silahlı Qüvvələri yaşayış məntəqələrimizi atəşə tutur. Bərdə və Ağcabədi rayonlarının kəndlərinin adı var. Azərbaycan ordusu burada adekvat tədbirlər görməkdə davam edir. Bərdə şəhəri yenə saat 11:24 radələri də yenə atəşə tutulur və Bərdə Toçka U kompleksindən atəşə tutulub, raket kompleksindən atəş açıblar Ermənistan silahlı qüvvələri. Axşam saatlarına qədər, gecəyə qədər bizim mülki infrastrukturumuz, yaşayış məntəqələrimiz, insanların sıx yaşadığı ərazilər durmadan Ermənistan tərəfdən silahlı təcavüzə məruz qalır. Əslində, müharibənin ilk günlərində gözlənilən idi ki, Ermənistan ordusu geri çəkildiyi zaman hansı cinayətlər törədə bilər? Təxmini belə mülahizələr var idi və bu da özünü tezliklə doğrultdu. 90-cı illərin əvvəllərində güclü raket artilleriya birləşmələrinə malik olmayan Ermənistan ordusu özündə invertarında olan, istifadəsində olan atıcı silahlar və bəzi zirehli texnikaların vasitəsilə Qaradağlıda, Xocalıda, Malıbəldə, Kərkicahanda soyqırımlar törətdi. Ağdabanda soyqırım törətdi. Amma üzərindən 3-10 illik keçdikdən sonra Ermənistan ordusu artıq taktik raket komplekslərinə, reaktiv yaylım atəş sistemlərinə və artilleriya bölmələrinə, toplara malik oldu. Və məhz ermənilərin Bərdəyə, Tərtərə, Gəncə şəhərinə endirdiyi zərbələr, taktik raket komplekslərindən edilən zərbələr qeyd etdiyiniz Toçka o taktik raket kompleksidir. Taktik raket kompleksindən, reaktiv yaylı atəş sistemindən və yaxud da toplardan, öz yeriyən haubitsalardan endirilən zərbələr eyni ilə Xocalı, Qaradağlı, Ağdaban faciələri ilə eynidir. Yəni, mülki əhaliyə yaxın mülki əhalini yaxın məsafədən qətl etdin, yəni qətliyam törətdin və yaxud da uzaq məsafədən bu işi hansısa texnologiyanın vasitəsilə həyata keçirdin. Yəni, Ermənistan artıq müharibənin dördüncü günündən başlayaraq soyqırım aqlarını həyata keçirtməyə başladı, buna cəhd etməyə başladı və Ermənistan bununla növbəti hərbi cinayətlərini davam etdirməyə davam etdirdi. Yəni, ölkə başçısı da bu məsələ ilə bağlı Cənab İlham Əliyev də bildirdi ki, Avropa məhkəmə instansiyalarına, beynəlxalq məhkəmə instansiyalarına bunlarla bağlı, hadisələrlə bağlı vəsadət qaldırılacaqmı həmin qurumlar qarşısında məsələyə aydınlıq gətirdi. Bu dünyada növbəti dəfə 44 günlük müharibə və ermənilərin atdığı addımlar, hərbi cinayətlər növbəti dəfə beynəlxalq ictimaiyyətin nə qədər riyakar, nə qədər belə deyək, ədalətsiz ordu olduğunu bir daha nümayiş etdirdi. Təsəvvür edin ki, həmin raket Gümrü şəhərinə düşsəydi və yaxud da Qafana və yaxud da digər Ermənistanın digər hər hansı bir şəhərinə endirilsəydi Azərbaycan tərəfdən, Azərbaycana qarşı artıq hansı beynəlxalq sanksiyalar tətbiq olunurdu, biz onu təxmini analiz edib tapa bilərik. Əlbəttə, müharibənin 12-ci günündə düşmənin qoyub qaçdığı hərbi texnikaların ələ keçirmə görüntüləri də yayıldı. Bu, indi təqdim olunur sizə, buyurun, baxın. Horadizdə ələ keçirilən T-72 tanklarıdır. Ermənistan silahlı qüvvələrinin zirehli tank qoşun birləşmələrindədir. Bu tanklar ümumiyyətlə işə yarayır? Bəli, bəli. Onun üzərindəki NSVT plamyotudur. Yəni, bu tanklar Ermənistan ordusu, məsələn, təkcə Füzuli istiqamətində böyük bir alay, yəni tank alayı dislokasiya etmişdi, Füzuli şəhəri yaxınlığındaydı. Böyük itki verdilər Füzulidə. Yəni, əlbəttə, Azərbaycan ordusunun da Azərbaycan ordusu da orada çox ciddi döyüşlər apardı, itkilər oldu, həm texnika, həm canlı qüvvə baxımından. Amma Ermənistan ordusunun itkiləri həddindən artıq çox oldu. Bax,
görürsünüz, böyük əksəriyyəti Azərbaycan ordusunun raket artilleriya zərbələrindən, puaların zərbələrindən qorxaraq mövqeyi, yəni öz texnikasını qoyub, tərk edib, qaçıblar. Yəni belə deyək, atını qoyub, qaçıb. Bax, belə bir gülməli də olsa, bax, belə bir şeydir. Hazır texnikalardır, düzdür. Bəzilərini mən müharibədən sonra bəzi söhbətlər olurdu. Bəzilərini də problemlər var idi, onu yerində həll edib, Azərbaycan ordusunun müvafiq strukturları yerində həll edib, yenidən döyüşə göndərirdilər. Yəni, Ermənistan ordusu, ordudan qənimət kimi götürülən bu texnikalar bir gün, iki gün, üç gün sonra Ermənistana qarşı istifadə olunurdu. Bəzən sual verirlər, məsələlərlə bağlı, ümumiyyətlə, tank lazımdırmı, zirəli texnika lazımdırmı? Mən hesab edirəm ki, əgər tank yaxşı döyüşün idarə edilməsi sistemi ilə inteqrasiya olunubsa, quraşdırılıbsa, peşəkar ekipajı varsa, tank yerüstü əməliyyatlarda döyüşçünün əsas sipəri olmaqda hələ də davam edir. Ramil müəllim, biz həm də vətən müharibəsində yaşananları dərindən öyrənmək üçün, o canlı mənzərəni beynimizə əks etdirmək üçün qəhrəmanlarımızı, həyatda qalmağı bacaran qəhrəmanlarımızla danışırıq. Onlardan biri də Qazi Elnur Qurbanlıdır. Gəlin qəhrəmanımızın danışdıqlarına, onun döyüş yoluna birlikdə nəzər yetirək. Vətən müharibəsi iştirakçılarından biri də Elnur Qurbanlıdır. 2016-cı ildən ordu sıralarında xidmət edən qazimiz müharibənin ilk günündən ön cəbhədə mübarizə aparıb. 27-ci günü biz heç bir hərəkət eləyə bilmədik, pusquya düşəndən sonra. Axşam idi, saat 9-10 radələrində. Bizə kömək ancaq hava hücumu bayraqdarların köməyindən biz 28-ci günü pusqudan çıxaraq yenidən düşmənin üzərinə yerdik. Cəbrali götürəndən sonra bizim Füzuli istiqamətinə, ilk dəstək kimi bizi göndərdilər Füzuli istiqamətinə döyüşə. Füzuli istiqamətində də bir neçə gün döyüşəndən sonra bizi təzədən qaytardılar Qubadlı istiqamətinə döyüşdü. Hücum əməliyyatı oldu, Qubadlı istiqamətinə gedəcəkdir. Ayın 7-si idi. Kənd Oradiz deyilən bir yer var, düşmən əks hücum eləmişdi, bizim Qaradiz istiqamətinə hücum eləyirdi. Ayın 7-si günü səhər saat 11-12 radələrində biz düşmənin qarşısını aldıq. Və düşməndə olan bizim kənd Oradiz deyilən kəndimiz var, o vaxtdan yəni ermənilərdə olmuşdu. Biz həmən kəndi texnikasından bərabər o kəndi götürdük. Oktyabrın 8-də yaralanan qazimiz deyir ki, həsrətini çəkdiyimiz torpaqlara ayaq basıb şəhidlərin qisasını aldıqca qürur hissi keçirirdik. Düşmə yerindən bir inamiyot atdı, bizdən 5-6 metr aralıdı. Həmən o vaxtı mən də yaralandım. Biz orada 3 nəfər yaralı vəziyyətdə, bizə ki, dəstək gəlirdi. Biz arxayın idik ki, bizi şəhid olsaq belə bizi qoymayacaqlar burada, götürəcəklər. Həmən o erməni oturan posta vinokulla baxırdıq. Amma ki, necə ki, o postları götürürdük, o rayonları götürürdük, insan içində daha da ruh yüksəkliyi olurdu. Ancaq fikirləşirdi ki, yox, yenini biz bura qədər gəlmişik, buradan da belə gedəcəyik. Elnur deyir ki, özüm Biləsivar rayonunda doğulub boya başa çatsam da, döyüşdüyümüz torpaqları öz rayonumdan daha yaxşı tanıyıram. O, bizim beynimizdə bir lent yazışı kimi qalıb. Bugünkü günü, yəni, mən getmədiyim rayonlarda da, yəni, düşmən tapdağı altında olan rayonlarda, bugünkü günü, yəni, məni buraxsınlar, mən bu dəqiqə, yəni, döyüşdüyüm yerlərin həmən rayonları rahatçıqla gedərəm də. Yəni, bəlkə də mən deyərəm ki, öz rayonumu elə tanımadığım qədər bugünkü günü o həmən döyüşdüyüm rayonlara rahatçıqla gedərəm ki, yəni, o qədər yəni mənim yadımda qalıb. Qazi Elnur Qurbanlı yaralandıqdan sonra Füzulinin, Cəbrayılın, Qubatının azad olunmasına görə cəsur döyüşçü və xidmətdə fərqlənməyə görə medalları ilə təltif olunub. İstər şəhid, istərsə də qazi olan igidlərimiz gələcək nəsillərə müharibənin acı üzünü göstərməmək üçün öz canlarından, qanlarından keçdilər.
Bəli, elə bu materialla da efirimizi yekunlaşdırmaq istəyirik. Möhtəşəm 44 gün layihəsinin 12-ci buraxılışından söhbət gedir. Ramil müəllim, əlavə demək istədiyiniz nə isə varsa çox qısa. Əlavə əslində demək istədiklərim çoxdur. Sadəcə bildirmək istəyirəm ki, hər gün Azərbaycan ordusunu qələbəyə aparırdı. Verilən qərarlar əməliyyatlarda yüksək komandanlıq tərəfindən, mərkəzi qərargah tərəfindən verilən qərarlar doğru oldu. Doğru oldu ki, biz də Şuşanı işğaldan azad edə bildik. Çox sağ olun. Tamaşaçıların diqqətinə çatdıraq ki, studiyamızın qonağı hərbi ekspert Ramil Məmmədli idi. Biz isə bugünlük efirimizi yekunlaşdırırıq. Sabah bu studiyada müharibənin 13-cü günü danışılacaq. Hərbi ekspertlərlə təhlillərimiz olacaq. Əməkdaşlarımızın hazırladığı materialları, Müdafiə Nazirliyinin ötən ilin bugünü təqdim etdiyi məlumatları da diqqətinizə çatdıracağıq. Odur ki, özünüzə yaxşı baxın. Sabah görüşmək ümidi ilə. Hələlik. Hələlik. Que произошло? Ты сит, она была. Призвали его привести из. Bundan sonra biz yaşayacağız bu torpağı. Necə ki əsrlər boyu biz yaşamışıq.